Bircə dəfə Allahı yuxuda görə biləm. Heç olmasa bir dəfə gəlib girə yuxuma. Ürəyimi boşaldam, dərdimi bölə biləm. Şərik ola yuxuda dərdlərimin çoxuna. Görəsən dərdlərimi eşidib nə deyəcək? Yazığı gələcəkmi, halıma yanacaqmı? Yoxsa dərdimdən bezib o da çıxıb gedəcək? Yoxsa möhkəm ol deyib məni daş sanacaqmı? Bəlkə mənə deyəcək günahkar sən özünsən. Hamıya sir verirsən, ürəyini açırsan. Deyəcək bu dərdlərə axı necə dözürsən? Hər yıxılan adamın arxasınca qaçırsan. Bəlkə bu sözdən sonra özümə gəldim bəlkə. Sir vermədim heç kəsə, inanmadım heç kəsə. Bəlkə biraz düşündüm, qədrimi bildim bəlkə. Çox qalmışdım hamının üstündə əsə-əsə. Pisliyimi istəyən nə qədər idi adam. Mənim yaxşı günümə onlar niyə dözməsin? Allahın ətəyindən yapış deyərdi anam. Yapış, qoy o adamlar ölənədək gözləsin.